Salamlar 40-cı çalışmada bizdən deyir ki, səhfləri düzəldin. İndi başlayaq, birincisi baxaq. Antondan 45-lik qələdim düsturuna baxalım, amma tez. Gözdə. Yəni 45-i dedim, indi 46-dır. Hə. Miss Sally has a red bicycle. Burda have olmaz çünki burda xanım Həsənli dən söhbət gedir. Burda has yazılmalı idi. Üçüncü şəxsin təkində have yazmırıq, has yazırıq. Var, vardır. Yəni xanım Həsənlinin qırmızı velosipedi var. İkincidə doktor Ziyad come to school by bus. Deməli həkim Ziyad məktəbə avtobusla Ə, gəlir. Burada bu dia üçüncü şəxsin təkindədir. Biz deyirik ki, indiki zamanda üçüncü şəxsin təkində "te"nin sonuna "s" və ya "es" artırmalıyıq. Bu da saitlə bitirdiyə sadəcə "s" artırılmalı idi bunun sonuna. Üçüncüsündə. İdris and Tabriz talk while during their lessons. İdris və Tabriz dərs ərzində çox danışırlar. söhbət edirlər. Ə, biz burada baxırıq, mübtədamız İdris and Tabriz, iki nəfərdir, cəmdir. Dan xəbər də onun uzlaşmalı idi. Burdakı s artıtdı. Yəni talk yazılmalı idi. Necə ki they talk deyirik. Yəni mütaləcəmdə dəsə xəbərimiz də cəm olmalıb. E, sonra 4-cü dan e, Does Mr. Nasif ride a bike? Yəni e, cənab Nasif velosiped sürür. Burada səhv nədir? Bax burdakı s onsuz da keçib bura. Daza. Ona görə burdakı s silinməli idi. Ride olaraq qalmalı idi. 5-ci <laughs> də Alim and Hasan eats dinner in the kitchen. E, yəni bu yeməxanada Əli və Həsən, Alim və Həsən axşam yeməyi yeyirlər. Ba, miqdarı səndədir. Alim və Həsən 2 nəfərdir. Burdakı c artıqdır. It of <laughs> already. 6-cıda these students doesn't studies every night. E, tələbələr e, hər axşam oxumur. Burdakı səhv nədir? Burda <laughs> Burda birincisi student cümlədədir. Burda does yox, don't olmalı idi. Çünki mübtəda cümlədə isə onun e, köməkçi feili do olur, don't olmalı idi və e, studies yox, study olmalı idi. Yəni burda y olmalı idi belə desək. İngilislərin təbriqi ilə desək, y hərfi olmalı idi də. Burdakı s atılmalı idi. <coughs> burda iki səhv var. Sonra 7-ci də uh, I wait for the bus at the corner of the street. Məncənin uh, küncündə uh, avtobus gözləyirəm. Bax burada I and wait olur. Sını atırıq. Çünki ikinci saatda biz "can"ın sonuna isatırırdıq. 8-cidə uh, Do you like pizza? You and <coughs> o bunu düzəldib. Sual, yəni köməkçi fel budur. Amma burada like olmalıdı. S burada artıqdır. Sən pizza xoşlayırsan? 9-cu uh, da We do Mr. Azrul live. Hə, Cənab Azrul paradan yaşayır. Və Əziz oğlumuz dadımız təkdirsə bunun köməkçi feili does olmalı idi, do yox. Bura does yazılmalı idi. Uh, 10-cu da Tom doesn't buy any book every week. Hə, həftə Tom yeni kitab almır. Bax Tom olduğuna görə köməkçi fel doesn't. Burdakı eh, s onusu da bura keçib də, indi budur. Ona görə burda sə atmalı idiq, buy olaraq qalmalı idi bu. Uh, 47-ci səhifədə deyir ki, complete the sentences, cümlələri uh, tamamlayın use the verbs. Bu felləri yazmalıyıq. Boil, cost, cost, like, close, like, meet, open, speak, teach, wash. Xoq indi Maryam four languages. Maryam 4 dil danışır olar və Maryamiz də damız bax şeylə tək tələdi. Yəni şeylə əvəz eləyə bilərdik də bu deməkdir ki, fix olmalıdır. Danışmaz sözünün sonuna bir s artırmalıyıq. İkinci də In Britain the banks usually at 9:30 in the morning. Yəni Britaniyada banklar adətən 9:30-da, yəni 9:30-da açılır. Çinşər 9-da açılır. Və burada The Banks cümlədəki mötədaamız ona görə elə open yazdıq kifayət eləyir. Çünki xəbər onun uzlaşdıqda o da cəm də oldu. 3-cü də The City Museum at 5 o'clock in the evening. Bax, axşam, yəni bağlanmaq sözünü bura yazmalıyıq. Axşam 5-də <coughs> şəhər muzeyi bağlanır. The City Museum bunu şəxs əvəzinə itlə əvəz eləyə bilərdik. Və üçün şəxsin təkində biz demişik ki, Felinstondan case-də of the is artırılmalıdır. Burada closes site ilə bitir deyə sadəcə s yes artırmaqımız kifayət eləyir. 4-cü <coughs> də təranə is the teacher. Təranə müəllimdir. She mathematics to young children. O öyrədir riyaziyatı cəvan uşaqlara. Öyrətmək feili teachdir. Bu sözdə teach <coughs> biz bilirik ki, şüidə 3-cü şəxsin təkində də feilin sonuna s və ya of the is artırmalıyıq. Burda CH ilə bitirdiyə belə bir qaydamız var idi ki, is əlavə etməli idi. Yəni teaches. Nə olar? Ə ondan sonra 5-ci də. My job is very interesting. Mənim işim çox maraqlıdır. I a lot of people. Mən <coughs> bu yaxın ki mən görüşürəm çox insanlarla deyər məntiqi cəhətdən. I meet Burda niyə e s atılmış? Çünki bu ə, üçüncü şəxsin təkildə, ay birinci şəxsdir. Ona görə I meet a lot of people. 6-cıda Həsən his hair twice a week. Ə, Həsən 2 dəfə <coughs> saçını yuyur olar. Wash failini işlətməlik bunu. Burada bir əmma odur ki, Həsən üçüncü şəxsin təkindədir. Deməli sonuna s və ya da es artırmalıyıq. İkinci əmma da budur, sh ilə bitirsə, sonuna is əlavə eliyirdik. Yəni wash. <coughs> Sonra yedincidən. Ay Allah. <coughs> uh, food is not cheap. Uh, yəni uh, food ərzaq uh, ucuz deyil. It uh, is a lot of money. <coughs> uh, yəni o uh, çox pul uh, dəyərindədir. Ya, burada cost. İşlətməlik sadəcə it üçüncü şəxsin təkindədir. Ona görə cost sonuna s artırırıq bunu. 8-ci də shoes are expensive. Yəni ayaqqabılar bahalıdır. They a lot of money. Ya burada da eyni ilə. Yəni onlar qiyməti çoxdur. Və qiymət olmaq yenə yəni costdur. Bu birsə cost-i istifadə edirik. They-lə elə sadəcə cost qalır. Yəni üçüncü şəxs tək olsaydı biz sonuna s və ya s əlavə eləmək fikirləşərdi. 9-cu da water <coughs> at 100 C. Əlbəttə ki, su 100 dərəcədə qaynayır. Boil felini istifadə etməliyik. Sadəcə water üçüncü şəxsin təkindədir. Ona görə boil-in sonuna biz s artırırıq olur boils. 10-cu sonra and I are good friends. Sonra və mən yaxşı dostlarıq. Sonra a, I her and she min. Həm. Burda da iki nə ha like var. Bunu istifadə etməlik. I like her. <coughs> Çünki I mən ə, yəni sonuna s əlavə eləmirik. Amma kişi üçüncü şəxsin təkindədir. Ona görə likes olur. Bunun sonuna bir s artırırıq. Olur she likes ni.